Son illərdə sürücülər arasında baş qaldıran avtomobillərini digərlərindən fərqləndirmək istəyi, yaxud insanların başlarını bir anda öz maşınlarına yönəltmə arzusu, nəqliyyat vasitələrini iki və daha çox rəngli dizayn etmələrinə gətirib çıxarır. Bu baxımdan seçilən avtomobillərə fayda küçələrində də rast gəlmək mümkündür. Bu yola başvurmuş və etmək istəyən sürücülər isə qanunla nəzərdə tutulmuş halları göz alaraq hərəkət etməlidir. Avtomobili iki və daha çox müxtəlif rəngə boyamaq barədə qanunvericilik nə deyil? Avtosferas xəbər verir ki, avtomobilin rənglənməsi barədə qanunvericilikdə heç bir standart və norma müəyyən olunmayıb. Buna görə də sürücülər idarə etdikləri avtomobilləri müxtəlif rənglərə boyaya bilərlər. Lakin bu dəyişiklikdən sonra qeydiyyat şəhadətnaməsində düzəlişlər edilməsi üçün Avtomobil Dövlət Yol Polisi İdarəsinin qeydiyyat imtahan şöbəsinə təqdim edilməlidir. Qanunvericiliyə görə iki müxtəlif rəngə boyanmış avtomobilin qeydiyyata alınmasından imtina edilə bilməz. Bu dəyişikliyin qeydiyyata alınması üçün 25 manat avtomobilin qeydiyyat şəhadətnaməsinə, 30 manat isə texniki müayinəyə görə dövlət rüsumu ödənilməlidir. Nərmin Əkbər, Avtosferas.